Öz dilini bilməyən adamlar nadan adamlardır deyib Ulu öndərimiz Heydər Əliyev. Həmişə öz dilinlə, öz vətəninlə, xalqınla fəxr eləyib. Azərbaycan adını dünyaya tanıdıb. Çünki vətən bizim dünənimiz, bugünümüz, sabahımızdır. Vətən ayağımızı inamla bastığımız torpaq, güvəndiyimiz vüqarlı dağ, sığındığımız doğma ana qucağıdır. Vətəni sevmək təkcə vətən torpağını sevmək demək deyil. Vətəni sevmək, onun milli dəyərlərini qorumaq, milli adətlərini yaşatmaq, öz millətini sevmək və böyük hörmət bəsləmək, öz dilini, öz dinini uca tutmaq deməkdir. Vətən ocaq yerimiz, pir yerimizdir. Vətən müqəddəsdir. Hər daş altda bir sir yatır, nağıl yatır, sehir yatır. Şəhid adlı çox pir yatır torpağında Azərbaycan. Hər oğlun bir qəhrəman sənin üçün veribdi can. Qazilərdir zəfər yazan bayrağında Azərbaycan. Mərd dayandın, ayıq durdun. Basılmayan dövlət qurdun. Qoyma qalaq Zəngəzurun sorağında Azərbaycan. Səninlə ucayam başam, qüdrətinə vurulmuşam, ürəyimi edərəm şam çırağında Azərbaycan. Südabəyəm, elə dönnəm, bir kükrəyən selə dönnəm, sevə-sevə külə dönnəm, ocağında Azərbaycan, qucağında Azərbaycan. Yaşasın Azərbaycanımız.